Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Bugün həftənin çərşənbə günüdür deyəsən, ikinci gündür. Bugün canlı yayınlardayıq, efirdəyik. Diqqətli tamaşaçılarımızdan çox-çox üzr istəyirəm. Çünki bizim bugün əslində, mən dünəndən də elan vermişdim, bizim bugün saat 15:00-da Ağsu rayon icra hakimiyyətinin zalim bir icra başçısı var. Onun zülmünə məruz qalan aylardır işsiz falan sürücü vətəndaş Vasif Babayevlə saat 3-də canlı yayınımız olmalıydı. Vasif Babayev hələ buradadır. Biz ona bugün zülm vermişik. Bizi bağışlasın. O da siz də. İşlər elə gətirib ki, biz saat 3-də canlı yayına çıxa bilmədik. Çünki mən çox hörmətli Prezident administrasiyasında siyasi partiyalarla iş şöbəsinin müdiri Ədalət Vəliyevlə məni dəvət eləmişdilər. Görüşdük, çox da faydalı bir görüş oldu. O səbəbdən biz bu tədbirə gələ bilmədik, saat 3-də canlı yayınımızı eləyə bilmədik. Yəni, tamaşaçılar bizi ona görə bağışlasınlar. Amma biz saat 5-ə Tural bəylə müsahibəyə çatdıq canlı yayıma. Saat 6-da Tural bəylə müsahibə bitən kimi Vasif Babayevlə biz canlı yayında olacaq. Mən sizə deyim ki, bizim ilk dəfədir ki, vətəndaş gəlir rayondan və biz onu siyasət meydanına çıxardırıq. Bu da yeni bir ənənə olsun. Azərbaycanın harasında sözü olan, şikayəti olan, danışığı olan, xalqa nəsə demək əzmində olan kim varsa gələcək canlı yayında da çıxış edəcək. Tural bəy, bugün qonağımız AK Partiyanın möhtəşəm başqanı Tural Abbaslıdır. Xoş gəlibsiz bəy. Xoş gəlibsiz bəy, dəvətini təşəkkür edirəm. Və bugün də Tural bəy bizim əslində gündəmimiz yoğundur. Ramiz Mehdiyev şəbəkəsi revanşamı hazırlaşır. Həm kürəkəni, həm bilirsiniz Rıza Talıbovun bir skandal bir açıqlaması oldu o. Amma mən deyirəm ki, mövzumuza Tofiq Yaqublu ilə başlayaq yenə. Rejissorumuzdan da xahiş edirəm. Tofiq Yaqublunun şəkili bizim ekrana yerləşdirilsin. Çünki ölkə gündəmi bugün Tofiq Yaqublu ilə yatır, Tofiq Yaqublu ilə durur. Artıq 7-ci gündür azdığın. Bu gündə bir piket olub, deyəsən, Konstitusiya Məhkəməsinin qarşısında, yoxsa Elmlər Akademiyasında Tofiq Yaqublunun qızını həbs eləyiblər, saxlayıblar, sonra xəbərlərimiz var ki, buraxıblar. Mən deyirəm, o videoya baxaq, ondan sonra söhbətimizi davam elətdirək. Olar mı? Hə. Biz o xəbəri verə bilirik mi? Ambutman görüşündən sonra yalnız bir şey dəyişikdir, o da həmin günü ona verilən zərbə. Gəldi. Necə xanım? Tofiq Yaqublunun qızı deyil xanım. Tam Tofiq Yaqublunun qızıdır. Necə? Biraz öncə Tofiq Yaqublunun qızı Nigar Həzri polis əməkdaşları tərəfindən saxlanılaraq post patrul xidmətinin maşını ilə ərazidən uzaqlaşdırıldı. İzlədik, müəyyən xəbərlər də gəlir. Bəy, nə cür baxırsınız? Biz, Əvəz bəy, bizə elə gəlirdi ki, və yaxud da biz düşünürdük ki, bu islahat deyiləndə, açılım deyiləndə artıq belə səhnələrə
unudacağıq, belə səhnələr görməyək. Keçmişin bir parçası olacağı. Yəni lap etirazı çıxan insanlara məsəl şərait yaradı. Məsəl dünən səhv eləmirəmsə o Femida'nın abidəsi önündə bir qrup qadın etiraz elədi, ağızlarını bağladı, əllərini bağladılar. Bəli. Sözlərini dedi, bir polis yaxınlaşmadı, çox sakit, sivil şəkildə dağılışdılar. Nə hakimiyyət ondan devrildi, nə də bir xüsusi ajiyataj oldu. Yəni, ondan sonra bugün adi etiraza, yəni insanların əslində etiraz eləmək bilirsiniz də, sərbəst toplaşmaq azadlığı, konstitusiyon hüquqdur, Azərbaycanın beynəlxalq təşkilatlar qarşısına götürdüyü öhdəliklərdəndir. Yəni, orada indi gəlsin, 100 nəfər haykırsın ki, Tofiq Yaqublu'ya azadlıq, siyasi məhbuslara azadlıq. Bu neyiniyəcək? Yəni, bu hakimiyyəti mi silkələyəcək? Yoxsa hakimiyyət... Yəni, bu qədər aqressiya ilə yanaşmağın mənası məncə yox idi. Ümumiyyətlə, mən bir söz deyim. Bilirsiniz, bu tək Tofiq Yaqublu'ya azadlıq deməzdim mən burada. Yəni, bu aksiyanın şey... Çünki 200-ə yaxın siyasi məhbusumuz var. Siz də zamanında bu siyahların hazırlanmasında xeyli təcrübəniz var. Yəni, bugün bizə nə mani olur ki, məsələn, İlham Əliyevə nə mani olur ki, 200 nəfərin adını siyahıya salsın və bir imza çəksin, əhv verəsin. Və salam, bu problem vardı, bu problem yoxdur. Yox. Və salam, yəni xüsusi bir, mən bugün də qeyd elədim, yəni bu Qarabağ deyil, xüsusi qlobal məsələ deyil ki, tək bizdən asılı olmasın, Rusiyadan, Amerikadan, digər dövlət. Yəni, bir şəxsin, prezidentin müstəsna səlahiyyətidir, hüququdur. Bir imza ilə bu məsələni kökündən həll eləmiş olar. Bu arqumenti müxalifətin, yəni bizim əlimizdən almış olar. Kaş da alsın, yəni biz bu problemlərin bizim əlimizdən alınması üçün zaten səsləndiririk. Yəni nəyə yarar, bax nədir o görüntülər ki, polis gəlir, xanımı tutur və yaxud da bir xanım polis xanımı aparır, digərlər şəhər mərkəzini bağlayıblar, polis sirenaları, nə olur, nəyin hayıdır, nəyin köyüdür, bəs açılım hanı, bəs yeni kursam, biz, məsələn, biz indi büyük, mən necə durub deyəcəm ki, sərt kursun, belə deyək də, tərəfdarları Ramiz Mehdiyev və onun başının dəstəsi artıq neytrallaşır. Hansı ki biz bugün görürük ki, polis yenə də eyni cür, belə deyək də, aksiyanı eyni cür kobudluqla dağıdır. Yəni bu məsələni mən təklif edirəm ki, bilirsiniz, Əf komissiyasının tərkibi yenidən təsdiq olunur. O məsələyə də bir toxunacaq. Bəli. Bugün səhv eləmirəmsə, Zahid Orucun bir bəyanatı olub ki, 400 nəfərlik siyahı artıq prezidentə və vitse-prezidentə təqdim olunub. Mən çox arzu edərdim ki, bu siyahıda bütün siyasi məhbusların adı olsun. İndi bütün də olmasa 50%, 60%, 70% olsun. Əgər yoxdursa, əlavə eləsinlər, yəni say limiti yox, bir şey yox. 400 olmasın, 500 olsun. 500 olsun. 500 olmasın, 600 olsun. 1000 olsun. 1000 olsun. Bəli. Nə ziyanı var? İnsanlara ikinci bir şansı verir. İnsanlara azadlıqlarını qaytarmaq. Bu, böyük bir, belə deyək də, alicənab bir hərəkət olar və o insanlar ömürlərinin sonuna qədər zaten onu biləcəklər, qədrini də biləcəklər. Yəni, bir jest eləsin prezident, bir imza atsın və sabah biz ayla oyanaq ki, oxuyuruq 200-500 nəfəri siyahıdır, 500 nəfəri siyahındadır, 80% siyasi məhbuslardır, yəni siyasi məhbus deyilənlərin 80%, 90% oradadır, digərləri də insanlar azadlıqlarının qurusunu, ailələrinin qurusunu, bu məsələ bir dəfəlik həll olunsun. Yəni, beynəlxalq tribunalarda Ermənistan bizim elə özümüzün qeyri-hökumət təşkilatlarımızın hazırladığı siyahları əllərində qaldırırlar belə əvəz və belə. Bayraq eləyirlər, bəli. Siyasi məhbuslar diyarı olan Azərbaycana Qarabağ necə birləşsin? Arsaq necə birləşsin? Hansı ki Ermənistan qismən azad olan ölkə sayılır, Azərbaycan azad olmayan ölkələrsə. Yəni bu məsələləri həll eləmək lazımdır. Düşmənçilikləri aradan götürmək lazımdır. Mən elə düşünürəm ki, əslində biz bir dəfə də bir neçə dəfə əslində bu siyasi məhbus və Əf məsələlərin üzərinə gəlməli. Məncə, yəni dəvət edin Əf komissiyasının üzvləri var. Məsələ... Məncə, dəvətdə Əl-Məmməd Nuriyev var, Lab Zahid bəyin özü gələr, digər yeni üzvlər var. Mübarəklər gəlmir, amma hər halda yenə bir dəvət edir. Valla, məncə, burada bax o Şəmsi Səmədzadədən tutmuş, ömürlük məhbus Elçin Əmraslanovdan, Arzudan, Poladdan, təbii, Tofiq Yaqublu qeyrsiz, şərsiz seç, Əfi gözləmədən həbsdən buraxmaq lazımdır. Hamısı, məsələn, siz qeyd edin, amma 20 ildən artıq bu insanlar cəza çəkildi. Özü heç bir şeydən, heç bir şeydən. Sən bilirsən ki, sənin məmurunun günahı olub. Da prezident nə dedi? Prezident dedi ki, bəzi prokurorlar
Yargıya yarış deyiblər. Maraqlısı da odur ki, Əvəz bəy, MTN dağıldı, yəni o strukturu dağıtdılar. Orada böyük ranglı insanlar həbs olundu, cinayət işi açıldı, işdən uzaqlaşdırıldı, prokurorluq orqanlarında təmizləmə deyilir, aparılır və etiraf olunur ki, prokurorluq orqanlarında belə deyək, obyektivlik olmuyor, məhkəmələr həmçinin, bunlar uzaqlaşdırılır, filan deyilir, amma bunların əməllərinin nəticəsi olan, bunların əməllərinin... Adamlar hər içəridə. Adamlar yazır ki, qardaş, mən Eldar Mahmudovun tustağıyam, mən Eldar Mahmudov şərriyib, Eldar Mahmudovu biz qaralayırıq, bu canidir, bu cinayətkardır deyirik və onlar da deyir, amma Eldar Mahmudovun tutduğunu içəridə saxlayır, ömrün üçün. Yəni, əslində burada bir natamamlıq da. O Səid Dadaşbəylidir. Eyni. 14-15 il adamları içəridə saxlayır. İnanslı insanlar var, bunlar terrorçu, merorçu, adlarını qoyublar ora, göndərirlər həbslərə. Açıb bıraxmaq, həmrəylik, milli barışıq mühiti yaratmaq üçün vallahi şansdır. Əgər diyaloq mühiti varsa, mən də şəxsən bugün yəqin o haqda danışacağım ayrıca, Ədalət Vəliyevlə görüşmək və mən... Pis mi oldu çox, Əvəz bəy? Açıqı, mən bilirsiniz, belə şeylərə hər zaman belə müəyyən mız qoyan adamam yəni. Yenə də mızlarım var. Yəni, mən bu mızlarımı qoyacam. Bu sözlərimi deyəcəm, tənqidimi eləyəcəm. Amma məsələn, mən bugün çox ümidləndim. Yəni, baxın bəy, dünənə qədər bu dərdləri səfirlərə, beynəlxalq təşkilatlara, nümayəndələrinə, filanlara deyirdiniz. Onlar da deyirdi, biz deyərik. Birbaşa dövlətə deyirsiniz. Təbii ki. Da. Əslində, bax, indi Ədalət müəllimlə görüşdən sonra problemi prezidentin adından danışdı, təbii ki. Aha. Birincisi, açığı mən etiraf edeyim ki, məni kimi sərt, biraz da radikal, biraz da tənqidin dozasını həmişə yüksək tutan bir adam üçün əgər prezident görüşmək icazəsi verirsə Ədalət Vəliyevə və onun özü, adından görüşürsə. Və təbii ki, prezidentin adından görüşdü və təbii ki, bunun özü çox müsbət və çox olumlu bir mesaj. Təbii. Ha, razıyam. İndi deyir o, da veriyayım, no, praveriyayım. Yəni, inanırıq, amma yoxlayarıq. O ayrı bir məsələ. Ya bundan sonra həbs olunmasaq, kəlləmizə əzməsələr, nə bilim, belə bir şeylər olmasa, hə. Amma yəni mən o qədər müsbət bir, pozitiv bir enerji aldım ki, amma təbii ki, pozitiv enerjini oradan alırsan, oradan tələsik işə gəlirsən, baxırsan ki, Nigar Yaqubunun qolundan polis tutur və bunu köbutluqla deyək ki, aparırlar. Polis də kimdir? Mən keçən dəfə biz dedik ki, hansısa bir hadisə olmuşdu, mən dedim ki, bizim qadın alayımız var, qadın polis alayımız var, onlar müdaxilə eləsin. Qədər şimdi bunu eləyirsiniz, təklifi vermişəm, laf yaxşı. Amma bu qadın polis də insanı aparmağın 50 min yolu var. İnsanla danışmağın da 50 min yolu. Niyə aparırsan? Baxın, biz dəvət edə bilərsən. Müəyyən dərəcədə. Yaxşı, indi bunu gəl Yaqubulu etiraz eləməsin. Qoy eləsin də. Və bunu gəl Yaqubulun atası təhlükədədir. Həyatı, canı təhlükədədir. Bunu da eləməsin. Məsələn, orada Konstitusiya Məhkəməsi var və ora strateji obyekt sayılır. Oranın 200 metr radiusunda kütləvaksiyalar eləmək qadağandır. 200 metrdən aralı məsafədə icazəyə ehtiyac yoxdur. Sən 200 metr məsafədə polis kordonunu qur. Və sonra bu insanlar sözünü desin. Yarım saat, 40 dəqiqə lap icazə verir. Bakı şəhər icra hakimiyyəti icazə versin. Desin ki, yarım saat ərzində yolun nəqliyyatı saxlanmamaq filan filan şərtlərlə buyurun etirazınızı bildirin. Qoy insanlar gəlsin tələblərini eləsinlər. Yəni o tələbləri bugün sən şəhərin mərkəzində aksiyalar formasında eşitməyə hazır deyilsənsə, sabah təhqirlər formasında Avropadan eşidəcəksən. Sabah tələlər formasında, çevrilişlər formasında sarayında görəcəksən, işləyəcəksən. Düz deyək. Valla, heç Tural bəy, heç Avropanı da bırax. Elə burada işləyəcəksən. Bu deyir, Ramiz Mehdi işləyəcəksən. Ramiz Mehdi'nin barmaq silkələməsi nəyə? Arxa yenilikdir. Ramiz Mehdi hazır ki... Barmaq silkələyir, elə mi? Təbii ki, silkələyir. Nəinki Ramiz Mehdi? Baxın, Əvəz bəy, elə keçid kimi olsun. Tək Ramiz Mehdiyev yox. Yəni, biz dünəsini Rıza Talıbovla telefonu danışırız. Yəni, bir həftədə az qala Rıza Talıbov axtarılır. Bir həftədə adama deyilir ki, adam ultimatum verir. Və yaxud da adamın adından verir. Mən demirəm Rıza Talıbov yazdım. Amma verilməyibsə, bəy, çıxmaq olar da, nəyəsə demək olar. Yəni, sən
general mayorsan, miqrasiya xidmətində general mayor, ikinci adam miqrasiya xidmətlərə baxır. Sənin ikinci adamın haqqında söz söhbət gedir ki, insanları, vəzifəli şəxsləri təhdid var, göstərəcəyik, əlinizi qandallayacaq, sizi o qazdığınız quyuya salacaq, düz deyə təhdid dolu iki bəyanat var. Və bu bəyanat, hə, demir ki, mən yazmışam, amma həm də demir ki, mən yazmamışam. Sonra da pozulur səhifəsində. Sonra da silinir. Bir cümlə ilə denən ki, mən yazmamışam, yaxud miqrasiya xidməti. Bircə cümlə, bizə bircə cümlə lazımdır ki, qardaş, mənlikdir. Səhv eləmirəmsə, Daxili İşlər Nazirliyi orqanlarından bir polis əməkdaşı xaric olundu. Nə görüntüləri yayılmışdı, öz anasından kobud şəkildə davrandığına görə. Və bu, baxın, heç xidmət dönəmdə çıxartdılar ki, polis etiqasına uyğun deyil, ziddir. Qardaş, yaxşı, miqrasiya xidmətinin ikinci adamın adından dövlətə, dövlətçiliyə, müxalifətə, liderlərə, mətbuata, yəni orada bilirsiniz də bizi tənqid edənlər, hamıya və hamıya. Yazan, hamıya, hər kəsə bir təhdid var. Miqrasiya xidməti özünü o üç meymun var, karam, köram, lalam, danışmır, görmür, eşitmir. Qardaş, bir reaksiya verir. Rıza Talbov reaksiya verir. Rıza Talbov tək general mayor və yaxud da miqrasiya xidmətinin ikinci adamı deyil. Vasif Talbovun oğludur. Vasif Talbov Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədridir. Böyük bir klanın başındadır. Yəni, əslində, burada bilirsiniz, biz bilmən nə qədər Mehdiyevlər üsyanı deyildi. O, Kürəkən İlham Əliyevin təbirincə desək, Mehdiyev tayfası. İndi də hətta çağırı deyildi ki, siz bilmirsiniz Mehdiyev kim? Hə, görürsünüz. Yəni, bax, bu məsələlərə aydınlıq gətirilməlidir. Və yaxud da mətbuat prokurorluq orqanları. Xatırlayırsınızsə, prezidentin qızlarından birinin adına, Arzu Əliyevanın adına, səhv eləmirəmsə, sosial şəbəkələrdə paylaşımlar olunmuşdu. Oldu, bəli. Dərhal. Ondan sonra, bəli, Dövlət Təhlükəsizlik Xidməti bəyanat verdi ki, bu prezidentin ailə üzvünün mövqeyi deyil, onun adından yayılmış saxta xəbərdə etibar olunmaz. Hətta Tural bəy, bu yaxınlarda deyəsən Daxili İşlər Naziri Vilayət Eyvazovun adına. Öz adına, bəli, ona da reaksiya verilir. Dərhal açıqlama verildi ki, biz deyil. O miqrasiya xidməti niyə vermir ki, qardaş, mənim ikinci adamım belə söz deməyib və yaxud da deyib yaxşı eləyib. Bu nədir, bu bilirsiniz, yəni təhdid belə olur da, yəni elə ayaq yeri qoyurlar ki, yəni siz belə qəbul edin ki, eləmişəm, amma rəsmi etiraf eləmirəm. Bildiniz də bu belə bir ezop dilimi deyə, nə dili deyə, mesajlaşma dilimi deyə. Yəni biz dövlət bugün o həddəmi çatıb ki, artıq, yəni bax, müxalifət qalıb kənarda, xalq qalıb kənarda, hakimiyyət daxilindəki savaş artıq açıq az qala, belə deyə, performansa keçir. Açığı Tural bəy, əgər Rıza Talibovun o dediyi... Əgər deyibsə, deyibsə hansı inkar olmuyor ki? O deyibsə... Bu çox qorxunç bir şey. Təbii ki, təbii ki. Heç adam bunun nəticələrini düşünmək belə istəmir. Mən bugün 30-a yaxın cəhbət səhbs olunub və dövlət çevrilişinə cəhd maddəsindən 4-5 maddələr 20 ilə qədər iş gözləyir. İndi Məmməd İbrahimin o 2 maddəni götürdü, Fuad Qəhrəmanını gözləyir, Asiyyə Yusifli gözləyir, Bəxtiyar İmanov var. Yəni 20 ilə qədər iş gözləyir bu adamları və adamların avtobusa verməyə pulu yoxdur. Adamlar taksiyə pul verə bilmir. Adam taksi ilə getməyə pul olmayan adam çevriliş eləyə bilər, əvəzində. Yəni, bununla çevriliş cəhdinə maddə qoyan prokurorluq bizə barmaq sirkələyən Kürəkən İlham Əliyevə reaksiya vermir, bizə barmaq sirkələyən Rıza Talıbova reaksiya vermir, Ramiz Mehdiyevin o 4 yasına reaksiya vermir. Düzdür, bəl, bunlar hamısı ayrı-ayrı. Yəni, gücləri çatmır. Deyəndə ki, belə, indi biraz da şey olsa, deyəcək ki, bizləri insanlar ələ salıblar. Yəni ki, kanalları deyir ki, Ramiz Mehdiyev belə pisdir, ələrsən, belə pisdir, düzdür. Kanallarda gedir. Yəni, hətta paralel dövlət, paralel quruluş ifadələri belə işlərdə. Hə, paralel yapı deyirlər. Bəli, yəni ilk dəfə siz işlətmişsiniz. Biz deyilmişdik. Yəni, bax, bu ifadələri işlədilən, bahanələrində bu ifadələri işlədilən insanlara Respublika prokurorluğu kar kordur, susub, sakitdir, durmur. Amma indi biz buradan bir dənə belə xoşlarına gəlməyən söz deyək, axşam çağıracaqlar bizi Respublika prokurorluğuna ki, bu bir kərmə əlavə söz demək. Hara baxırlar, nəyə gözləyir? Gözləyirlər ki, bu əgər bu olunan təhdidlər realdırsa, gözləyirlər ki, bu təhdidlər həyata mı keçsin ondan sonra reaksiya versinlər? Yəni, bilirsiniz, məncə bu məsələlərə açıq, sürətli və açıq şəkildə, konkret şəkildə reaksiya verilməlidir. Hər orqan üzərinə düşən işi icra eləməlidir və bu məsələnin saray daxili savaşın küçələrə yansıması. Əziz tamaşaçılar, biz indi hal-hazırda internetdən kənar söhbət edirik, sadəcə yazıb sonra verəcəyik.
Bir neçə faktor ola bilər. Yarımçıq internet kəsdilər. Biz KTV ilə əslində KTV-nin internetidir bura. Əlaqə saxladıq, onlar da hazırda məşğul olur. Amma biz bunu elə bu internetdən başa çıxanlar da var, təbii ki, biraz da bunun içində anlayışlarımız var. Bu nəsə birdən kəsildi. Bizə elə gəlir ki, bu mövzu bunu kəsdi. Çünki gündəm Ramiz Mehdiyev mövzusudur və biz Rıza Talıbov deyilsən müzakirə edir deyilər. Təsadüfü oxşamır, deyilsən internetdən də. Yox, internet deyil, hə. Bilirsiniz, Əvəz bəy, artıq bu nə olursa biz rahatlıqla bunlara bağlaya bilərik. Yəni, əgər adamlar özlərini dövlət hesab edirlərsə və dövlətin özləri olduğunu iddia edirlərsə, bir internet xətti nədir ki, kəsməsinlər? Bir tutalım müxalifətçi nədir ki, onu döydürməsinlər, astırmasınlar, kəstirməsinlər? Yəni, Rıza, ki, nədirsiniz, gözləyir, yəni. Rıza Talıbov bu qədər əli uzundur ki, yəni, yəni birbaşa... Yəni, hər halda, baxın, Əvəz bəy, indiki kimi təhlükəli bir nüansda, indiki kimi təhlükəli bir məqamda 3 gün, 4 gündə adı, belə deyək, ultimatumda hallanan bir məmur təqzib vermə ehtiyacı duymursa, demək bu nəyəsə arxayındır da, əli siz dediyin o qədər uzundur. Demək ki, bu o qədər özünü güclü hesab edir. Yaşı, təqzib dön. Belə vermir. Yəni, onun əlində nədir ki, bir KTV-nin, bir belə deyək, ofisə gələn internetin bağlatmağı və yaxud ümumiyyətlə onun nəsə problemləri yaratmağı. Yəni, məncə bu artıq bizim, sizin, bizim işimizdən daha çox dövlət təhlükəsi məsələsidir, dövlətin hüquq mühafizə orqanlarının işidir və bu istiqamətdə artıq indi ictimaiyyətə elan olunmasa belə bəzi tədbirlər görülməlidir. Yəni, bu heç doğru düzgün istiqamətə və yaxşı istiqamətə getmir. Hər halda daha təhlükəli istiqamətə proseslər inkişaf edir. Valla, mən deməli, bayaqları internet kəsiləndə status yazdım, canlı yayınımızı kəsdilər, interneti vurdular, Ramin Quluzadə, hey, belə bir şey. Burada yazıblar artıq adamlar, deməli, internetimiz onsuz da yaman gündədir. Ay, Ramin Quluzadə, səni deyirlər, Ramin Quluzadənin dünya qulağına deyil, vecinə deyil. Dünya hansı bu adamın vecinə deyil. Hansı ki, super nazir statusundadır, super nazirdir, hə. Yüksək texnologiyalar, hamısı buna baxır, adamın heç efirdə bir dəvi görmüşsünüz. Biz bir də hesabat verdiyini görmüşsün. Biz nəqliyyatdan, internetdən, peykdən, yüksək texnologiyalardan nədən bir dəfə danışdığını görmüşsünüz. Valla, hər halda Ramin Quluzadəni biz xeyli narahat eləyəcəyik bu günlərdə. Mən onun mətbuat xidməti möhtərəmin telefonunu da tapmışam. Bir canlı yayında özünün də telefonunu tapacağım. Rıza Talıbov kimi bir canlı yayında birbaşa özünə zəng eləyəcəm. Hamı bunu bilsin. Aynidir. Ölkədə kimisə bir payız axşamında... Allah qurban Məmmədovun canını sağ eləsin, bir payız axşam eləsin. Bir canlı yayında, hər hansı bir canlı yayında hər kəsə zəng gələ bilər. Buyursun, necə Rıza Talıbov dünən özünü köməkçisi adlandırdı, aradan getdi. Elə də, bax, bugün, bax, Bəxtiyar Qurbanov da yazır, mən izləyirdim, yarımçıq kəsildi. Ramin Arzu Qocayev yazır ki, Ramin Quluzadə heç nəyə cavab vermir. Bunun cavab verdiyi bir şeylər var, mən onu bilirəm, o haqlara danışacağım. Laçın Səmla yazır, şəhərdə bəzi yerlərdə 10 dəqiqə kəsildi işıqlar. Bizdə artıq 10 dəqiqə, 15 dəqiqəni keçdi, 20 dəqiqəni keçdi. Pandemiyaya qarşı mübarizə aparan tibb işçilərinin iyul-avqust əmək haqqına əlavələr hələ də ödənməyib. İctimailəşinin zəhmət olmasa, dedi o keçi can hayındadır, qəssabda bir axtarır. Ölkənin, bütün ölkənin gündəmi budur. Bəy, biz davam edək. Biz, əslində, mən bu hörmətli İqbal Ağazadənin təbii ki, hamının da ona qoşuluruq, gündəmdə saxladığı bir məsələ var. Bu 134 tezlik məsələsi. Mən ona görə bugün bəzi hazırlıqlar görmüşəm, onların telefonlarını tapmışam. Elə yəqin canlı yayında biz qoyarıq, danışarıq, müzakirə edək. Elə bax, bu o Ramiz Mehdiyev şəbəkəsinin, bax, bu elə bax, Mehdiyev Şinanın bax, təsiridir, bax. Artıq canlı yayınlara da müdaxilə edirlərsə ki, bu dəqiq müdaxilədir. Yəni, burada uşaqlar da dedilər, biz də yerində baxdıq. Yəni, biri var zəhərdir, Wi-Fi aparat işləyir. Bir dəfəlik kəsilə, yəni. Hə, işləyir, işıqları var, hər şey var. KTV-yə də zəng elədik, dedilər, 2 dəqiqə sizə dönəcək, hələ dönmədilər. Sonumuzu, o türklərdə bir yaxşı söz var, deyir Allah sonumuzu hayır etsin. Amin. Tərsikdən də
bayağıları biraz müsbət danışmışdım. Müsbət danışmaq mənə düşmür. Mən yalnız tənqid eləməliyəm, tənqid eləməliyəm, tənqid eləməliyəm, bəlkə ölkə düzələr. Bəli, bu son vaxtlar dünən deyəsəm, bizim hələ mövzumuz təbii ki, davam edəcək. Amma bu F komissiyasının tərkibini dəyişdilər, orada maraqlı adamları çıxartdılar. Bəxtiyar Əliyev, deputat Məlahət Həsənova, Səttar Mehbaliyev və Səttar Mehbaliyev haqqında da dəhşətli xəbərlər gəlir. Onların hamısı da Ramiz Mehdiyevə çox yaxın adamdır. Təbii ki, bu illərdir. Bu Mehdiyev komandasının əsas fiqurlarıdır. Məsələn, Mehbaliyev gözümüzü açandan Həmkarlar İttifaqının sədri. Konfederasiyalarının, Həmkarlar İttifaqı konfederasiyalarının sədridir. Yəni bu adamın gözünüzdə qaşın var deyən yoxdur. Oğlu da polis rəisidir, indi hardasa bir iki dəfə də məni həbs edib bölmə rəisi olanda. Səfəndiyar və həbs edib. Səfəndiyar Mehbaliyev. Mehbaliyev, bəli. Məlahət Həsənova ki, mən onun rəqibi olmuşam, yəni 10 ildə adam axtarıram ki, bir debata tutun, bir söz deyim, bir, həm də eyni dairədə yaşayın. Nəsimdə adamı tapmaq mümkün deyil, o da 15-20 ildir Mehdiyev komandasındadır həmçinin. Yəni bilirsiniz, artıq bax, görsənir ki, bu komandanın bütün üzvləri öz sahələrini bataqlığa çevirmə üzrə mütəxəssisdirlər. Baxın, Həmkarlar İttifaqı hansı vəziyyətdədir, Məlahət Həsənovanın rəhbəri elədiyi Nəsimi Yapın, Nəsimi rayon təşkilatı hansı vəziyyətdədir, deputat olduğu Nəsimi rayon hansı vəziyyətdədir, məsəl üçün deyək, digər, bunlardan artıq can qutarmaq vaxtıdır. Ümumiyyətlə, parlamentdən can qutarmaq lazımdır. Biz qeyri, Mehdiyevçi parlamentdir, qutarın da bunu. Yenilə baxın, əgər bu gün nədir, Vasif Talıbov deyir ki, Vasif Talıbov deyirəm, üzr istəyir. Rıza Talıbov adına iddialı olan o profil deyir ki, bizim süfrənin artığıyla böyüyənlər fürsətdən, boşluqdan istifadə edib vəzifə tutublar. Bu meydan oxuma bizə deyil. Siz vəzifə tutmamısınız, mən vəzifə tutmamısınız. Başa yerlərə. Baxın, Mikail Zabqarova, qarşı komandiyadır, bəli. Sahil Babayeva, bütün yeni nazirlər. Kamran Əliyeva baş prokuror, yeni gəlib. Yenilərin hamısına Emin Əlbullayeva, hətta Vilayət Eyvazova, niyə? Çünki hamısı yenidir. Yenilərin hamısını adam təhdid edib. Və nə deyim, bizim süfrənin artığından böyük. Yəni, bunlar boşluqdan istifadə edib vəzifəyə gəlir. Bəyliymiş də, xanlığıymış də, və yaxud da Zeynə Abdül Tağıyev və yaxud da o digər o milyonerlərin nəsliymiş də ki, bunlardan cavab. Bunlar artıq dövlət malını özü kimi qiymət. Qoy elə burada bundan danışaq. Bəli, Bəhruz mənim. Gəlirəm məlum, gəlirəm oralara görüm ki, sizin xüsusi reportajınızda kim mani direkt öyrətmək istəyir, gəlirəm. Gəl, gəl. Hə, o dedi, o əri döyən arvadı itdə bir tərəfdən tutdu, indi buradan da telefonunu zarət qarşı da buradan getdi. Hə, nəysə. Biz son günlər çox qeyri-adi sərgüzəşli yayınlar edirik. Yəni, o profilin sahibi Seyiddir, yəqin bu qədər profilin. Valla, bu Vasif Talıbov deyəsən Seyiddir. Seyid nəsən? Yəni, bəy, baxın, bu bəyanat məncə yeni xətt dediyimiz, məsələn, sizlə belə söhbət aparan bir administrasiyada, indi biz dünyanın qədər administrasiyanı necə görürdük? Kiminsə şöbə müdürünün köməkçisi kiminsə vasitəsilə isə xəbər göndərə bilərdi və ya da partiyaları ümumiyyətlə hesaba almırdı. Bəzən gəlir təhdid edə bilərdi. Amma bugün nədir? Tutalım hansısa artıq birbaşa prezident adından müraciət olunur, prezident adından partiyalar təbrik olunur, qurultayları təbrik olunur, bayramları təbrik olunur, media ilə ünsiyyətə keçirilir. Yəni indi prezidentlə sizin aranızda bir Ədalət Vəliyev olub da belə götürəndə onun adından çıxış. Yəni, belə bir məqamda və bu yeni xəttə əgər bu qəbul eləsə... Və mən bir şey də sizin sözünüzə qüvvət deyim, həm çox yaxşı və çox müsbət şeylər gözlənilir. Yəni, mən bu söhbətin detallarını demişəm, açıqlamayacağım. Amma eyni zamanda bu sərt, tənqidi xətt təqdir olunur. Ki, media müstəqil və tənqidi olmalıdır, yəni, tənqidçi baxın, olmalıdır. Yəni, tənqid nədir? Tənqid o problemləri ayna kimi göstərir. Ayna, ayna. Biz bunları deməsək, zaten xəbər olmayacaq. Prezidentin özü etiraf edir ki, məktublar mənə çatmır.
Mənim məmurlarım məni aldadır. Yəni dolayısıyla düzdür. Rüşvət verir. Hakimiyyətə gəlir, sonra da başlayır onu yığmağa. Bəli, bəli. Mənim təyin elədiyim yeni kadrlara mane olurlar. İslahatların qarşısını kəsməyə çalışırlar. Belə bir məqamda müstəqil media bütün bu açıq-aşkar şəkildə ortaya qoyandan sonra xatırlayın Seydər Əliyevin də bu ifadəsi olmuş. Mən filan kanala baxıram. İlham Əliyevin də fikri olmuş. Mən filan yerdən baxıram. Yəni əslində bunlar alternativ informasiyaya çıxışdır. Yəni rəhbərlik üçün kim üçün, prezidentlər üçün. Yəni bu media olmalıdır, deməlidir. Baxın, biz analiz eləməliyik ki, bu Talıbovun yazdığı nədir, müxalifət nə düşünür, onu yazıb, bəli. Və yaxud da Gömrük Komitəsinin o təklif elədiyi o dəyişiklik xalqa nə qədər təsir edir və yaxud da ki, Ramiz Mehdiyevin toyu cəmiyyətdə, siyasi sahədə hansı reaksiyanı verdi, Kürəkən İlham Əliyevin ağlamağı nə reaksiya, bu olmalıdır. Bu olmasa, elə bilin ki, maşının iki təkəri işləmir, o maşın gedə bilməz. Yəni, media, müstəqil media, müxalifət, iqtidar və xalq bu dövlətin hərəkətə gətirən dörd təkərləri bundan biri işləməsə, bu dövlət normal inkişaf eləməz. Və bəziləri düşünürsə ki, yox, biz azad medianı söndürək, müxalifəti söndürək, xalqı saymayaq, tək təkər üstündə də çox getmək olmaz. Tək təkər üstündə yerində hərlənmək olar. Yəni, bu baxımdan, Əvəz bəy, mən düşünürəm ki, addımlar atılmalıdır. Yeni xətt dediyimiz əgər açılımdırsa, yeni xətt dediyimiz indi siz də görüşmüsünüz, bizim partiyalarda görüşüb, o deyilənlərdirsə və bu deyilənlərə təhdid varsa, görürsünüz nə deyil? Yenilər, boşluqdan istifadə edən yenilər əslində bu xəttdir. Yəni bu artıq dövlətə meydan oxumaqdırsa, dövlətin xəttinə meydan oxumaqdırsa, dövlət də xalqınla mediasından birləşsin də Əvəz bəy. Gəlsin desin ki, Əvəz bəy, belə bir təhdid var, biz illərlə qoynumuzda ilan bəsləmişik, illərlə qoynumuzda cinayətkar bir şəbəkə bəsləmişik və gəlin birgə media ilə, xalqla, müxalifətlə bir yerdə bu belə deyək, Sərdar bəyin ifadəsindən desək, Rəmoya qarşı çıxaq. Bunu demək vaxtıdır axı, bunu da geçirik. Biz burada danışa-danışa internet gəldi, amma olsun biz onu sonra bunu çəkib verəcəyik. Bütün hallarda yarım saatdan çox internet vuruldu. Ölkədə başqa bir məsələ varmı, niyə vuruldu, yəqin indi gələcəklər, bizə elə deyəcəklər, amma bizim içimizdə o şübhə yenə də qaldı. Yenə də qaldı. Bütün hallarda bu belə şey ola bilməz. Belə şeylər olmamalıdır əslində. Əslində mətbuatdır, siyasi partiyalardır, bu dövlətin əsas sütunları da bunlarda. Bunlar yəni o qədər güvənli bir şəkilə alınmalıdır ki. Təbiətdən nümunə, ən gözəl nümunələrdən birinə təbiətdən götürək. Məsələn, hamımız ceyran sürüsünü bir gözəllik olaraq təsəvvür edirik. Amma ceyran sürüsünə hücum edən o canavarları biz vəhşi, gözəlliyi dağıdan yırtıcı bir belə deyək də, məxluq gözündə görürük. Amma hamı da bilir ki, yəni bu adi bir qanunda, təbiət qanunu. Əgər o canavarlar o sürülərə hücum eləməsə, o sürülər o tonusda qalmasa, həmişə ayıq olmasa, o belə deyək, sağlam olmasalar, o sürü içindən xəstəlik bürüyər. Bilirsiniz də o qaçıqlar və o xəstələri, axsiyanlar, o canavarlar parçalayır və təbii seçimlə ən sağlam belə deyək də, ceyranlar, marallar. İnki, baxın, dövlət də belədir. Müxalifət, azad media hökumət üçün, iqtidar üçün elədir. O çatışmayan, axsiyan, o o belə deyək də, o ceyran sürüsünün sürətinə, o inkişafına mane olan fərdlər ki var, onları yıxıb parçalamalıdır ki inkişaf getsin. Yəni biz burdan rüşvətxor məmurları, çatışmazlıqları, işini bacarmayanları, xalqın arazı salanları, xalqın arazı salan qanunları müzakirə eləməliyik, danışmalıyıq ki onlar düzəlsin və sağlam inkişaf getsin. Yoxsa hər şey gözəldir desək, hər şey ləbbəkdir desək, bütün o zibilləri xalçanın altına doldursaq, bir gün onlar axı partlayacaq. Çox üzr istəyirəm. Bizdə canlı yayın gedir, şəhərlər də tap-batap yazılır. Bu, hələ də 250 nəfər də canlı yayında adam var və artar. Ən sadiq tamaşaçılarınız 250 nəfər oturub gözləyir. Nəysə, maraqlı bir şeydir. Hər halda bunu da çözəcəyik, əziz tamaşaçılar. Aha. Çox maraqlı bir halla üzəcəyik. Nəysə.
Hər nə gözlənir bəy, bu qarşı günlərdə nəyi gözləyirsiniz, nə olacaq? Əvəz bəy, əslində mən düşünürəm ki, burada bir təhlükəli nüans da nədən ibarətdir? Mən indi biz müxalifət ilə, müxalifətin müxalifəti təftiş eləməsi uğurlu sayılmır, amma siz də, biz də Əli İnsanovun, Ramiz Mehdiyev ətrafında baş verən hadisələrə təhlili və münasibəti mənə çox maraqlı gəlir. Bilirsiniz, mən bu günə qədər Əli İnsanov barədə danışmamışam. Baxmayaraq ki, məsəl üçün, mənim ona yanaşmam hansı tərzdədir, ona qoyuram bir kənara. Mən bilirsiniz də, məsəl üçün, keçmiş məmurları, müxalifətə keçən məmurlara yanaşmam biraz o qədər də layal deyil, amma indi hər halda müxalifətdədirsə biz onunla vuruşmuruq, iqtidarla vuruşmuruq. Amma dünən Əli İnsanov kimi təcrübəli bu hökumətin qurulmasında iştirak edən partiya, yapın qurulmasında iştirak edən bir təcrübəli siyasətçi mi deyim və yaxud da məmur mu deyim, nə dedi? Dedi ki, nə gözləyirsiniz ki, Ramiz Mehdiyev reaksiya verməlidir də, dirənməlidir də, dedi ki, yaşlı bir akademikin kürəkəninin qoluna qandal vurulması, elə onun qoluna qandal vurulmaq. Bu nə təfəkkürdə, vəzbəy? Yəni, nə bilim. Qanun verici, hələ oraya gələcək. Baxın, qanun vericilikdə şeydə nədir? Ata evlada, evlad ataya cavabdeh deyil. Bu, Əli müəllimin şərhindən belə çıxdı ki, Əli İnsanovun şərhindən belə çıxdı ki, kürəkənə qaynatasına görə dəymək olmaz. Kürəkən istənilən belə deyək, şıltaqlığı eləyə bilər, niyə onun qaynatası Mehdiyevdir? Mehdiyev haqlı çıxaran bir ovqatı var. Və əgər kürəkənin əlinə qandal vurulursa, bu deməkdir ki, Mehdiyevin haqqı var ki, o 4 dənə ultimativ bəyanat versin. Arda-arda ki, niyə mənim kürəkənin qoluna qandal vurulursa, bu mənim təbii haqqımdır ki, mən bəyanat verim, ultimatum verim. Və ardınca nə deyir? Deyir ki, mən bilən Ramiz müəllim bizim şimal qonşularımızda daha yaxındır, yəni ora meyillidir və mənə maraqlı olan tərəf odur ki, nə əcəb onlar hələ də susur. Yəni, burada bir sual ortaya çıxır, meydana çıxır. Yəni, baxın, bu məsələnin nə qədər təhlükəli olduğunu izah eləmək üçün deyir. Yəni, susmuyub da neyəcək? Yəni, neynəməlidir susmuyub? Tanklarını mı Bakıya göndərməlidir? Desantlarını mı Azərbaycana göndərməlidir? Yoxsa hansısa bir təxribat qrupu göndərməlidir? Yoxsa Azərbaycan iqtidarına təzir mi eləməlidir ki, sən niyə Mehdiyevin kürəkəninin qoluna qandal vursun? Biz bu yanaşma mənə çatmadı. Yəni, müstəqil bir dövlətin siyasətçisinin Rusiyanın nəcə bizə müdaxilə eləmir deməsi mənə qəribə gəldi. Yəni, burada artıq, baxın, təhlükənin miqyası özünü nisbətən göstərir. Demək, burada artıq tək iqtidar-müxalifət məsələsi deyil. Burada artıq iqtidar-iqtidar və yaxud da saray daxili intriqa məsələsi deyil. Burada artıq dövlət təhlükəsizliyi var. Mehdiyev, Talıbov, İnsanov. Məsələn, maraqlı bir şey. Mən, valla, hələ burada gerçəkdən elə düşünmürəm. Əli İnsanovu da dünən dedi, Əli Kərimini dəstəkləyirəm, müxalifəti dəstəkləyirəm. Çox gözəl. Avroatlantik məkandayam. Amma bu nədir? Gedişatlar və reaksiyalar göstərir ki, sanki bizim təəssüb keçdiyi hiss olur. Açıq aşkar. Sanki bizim belə hakimiyyətinmi və ya dövlət orqanlarının mı görmədiyi, amma belə konturları çizilən bir ittifaq gəlir. Məsələn, burdan Vasif Talıbov, Rıza Talıbovun ifasında, Rıza Talıbov, əgər odursa, o yazıbsa, 500 euro çıxıb deyilsin, biz deyilik. Yox, desin də. Əgər odursa, desin, desin biz deyilik, biz də rahatlanaq ki, şükür, bunlar deyil. Amma budursa, deməli, bunu Rıza Talıbovun, yox, birbaşa Vasif Talıbovun iradəsi kimi götürək. Buradan Mehdiyevin zaten möhtəşəm bir dirənişi var, dırnaq arasında. Buradan da Əli İnsanov birdən-birə, elə bizə də demişdi, sağ olsun, mənim adımı çəkib ki, biz orada demişdik. Burada da demişdi ki, biz Ramiz Mehdiyevlə yaxın dostuq, indi də deyir ki, Ramiz Mehdiyevin qoluna vurulan qandaldır, filandır, filandır. Belə maraqlı obrazlar çıxır. Hələ mən bunun arxasında Səfər Mehdiyev Dövlət Gömrük Komitəsinin xalqın narazı salan qərarlar, bəli, taksi məsələsi bu durduğu yerdə birdən-birə taksi. Yəni sonunda geri addım atıldı o taksi məsələsi. Bilirsiniz də qınaq məsələsi. Son anda, bəli. Bunlar elə bil ki, kimsə hakimiyyət bu tərəfdən bir Kəmaləddin Heydarov baxın, hansı hakimiyyət daxilindənsa qruplar marağındadır ki, bu üsyan komandasına bir ictimai dəstək olsun xalqdan. Xalq nəyəsə qəzəblənsin və meydana çıxanda bunlar da desin, elə gəlin də biz də narazıyıq, biz də rəhbərliyik, bu məsələni bir dəfə həll eləyək.
Aslında 14-15 iyun hadisesi dolayısıyla ben ilk defa qeyd eləmişdim. Bunu mənə bu ifadəmə görə xeyli qınadılar bir ara dostlar filanlar ki. Mən nə dedim? Dedim 14-15 iyun aksiyası 98-99% insan təbii emosiyalarla çıxmışdı. Amma orada təşkilatçı o dedi şeytan xırdalıqda gizlidir. O 1% ya dedim o çevrilişiydi ya çevrilişe cəhd idi ya məşq idi. Yəni bu çevrilişə cəhd idi ya alınmadı baş tutmadı sonunda ya da ki Əliz bəy ola biləcək senarinin məşqi idi. Ha, orada artıq indidən görünür ki indiki hadisələrin fonunda görünür ki orada Mehdiyevin barmağı mı var? Baxın da onun altını kim çəkdi? Onun altını müxalifət çəkdi. Əli Həsənov da getdi deyəsən ha Almaniya. Bilirsiniz, getdi mi, icazə verdilər mi? Yəni necə olur ki, bu adamın nə olduğu, nələr elədiyi indi sizə bizə indi məlum olur. Tutalım, hansı ki hamımız bilirik. Və bu dövlət bunu bilir və bunu buraxır Türkiyə. Türkiyədən indi Türkiyə-Azərbaycan münasibətləri bəlkə də tarixinin, müstəqillik dönəminin tarixinin ən yüksək səviyyəsindən birini yaşayır bəlkə də. Necə olur ki, Azərbaycan hüquq mühafizə orqanları Əli Həsənovu Türkiyədə saxlaya bilmir, o da oradan Almaniyaya gedir. Və mən sizə bir şey deyim ki, mənə yaxın dostlar gələdilər ki, xəstəxanada olmayıb. Sağlamlığı yerindədir. Bahalı maşınlarla cirit atılmış və onun orada çoxlu evləri, binaları da var. Sadəcə onlarla biraz məşğul olub və dedilər ki, Yunanistan üzərindən gedib Əli Həsənov. Yunanistan üzərindən getmək qaçmaqdır. Bilirsiniz de orada Yunanistan Türkiye sərhədində dəniz nəqliyyatı var. Orada nəzarət eləmək o qədər də rahat deyil. Oradan da gedə bilər adam. Yəni amma bu yenə də istənilən halda əgər Əli Həsənovu hökumət gətirmək istəyirdisə bu hökumətin zəifliyidir ki, yəni sən Əli Həsənovu qaçırdırsan, sabah elə Ramiz Mehdiyevin də sədası sabah Amerikadan gələcək, oradan yazacaq məqalələrini öz ingiliscə. Çoxlu təşəkkür edirəm. Bugün söhbətimiz biraz belə düzənsiz alındı. Sağ olsun internet provayderlərinə. Ramin Quluzadə, hey, o da sağ olsun. İnşallah növbəti görüşlərimiz belə olmasın. Təşəkkür edirəm. Sağ olun.